vəziyyət qurulub. Miloš Adamović topun arxasındadır. Adamović zərbə indirir. Gördüğünüz gibi büyük sevinç var ve Revan futbolcuları hesabda öne geçirler. Revan bir azal sıfır. Hiç kimin gözlemediği halde Miloš Adamović topu kapıya gönderebildi. Serbiyalı yarımda keçi Revan azar keçilerini de görürsünüz. Onlar da çok sevinçlidirler. Bir daha gelin tekrar izleyek. Cərvə zərbəsindən sonra elə təəssürat yarandı ki top artık İstiqamətini dəyişərək meydandan çıxacaq, amma onun zərbəsindən sonra top burada Cavid Tağıyeva dəyərək istiqamətini dəyişir və qapıya daxil olur.